Salam əziz dostlar, deməli Cəmil Məmməddi, jurnal Cəmil Məmməddi və Varanica başçı Siyaddin Əliyevlə 6-cı məhkəmə prosesi baş tutdu. Məhkəmə haqqında açıqlamanı Cəmil Məmməddən işləyik. Salam Cəmil bəy, bu sonuncu məhkəmə prosesindən bağlı. Məhkəmə deyilə ki, sirkdir, nə məhkəmə? Gəl bir dənə icra başçısını qoruyur, hamısı onun zibilləridir. Burada başqa heç nə yoxdur. İttiham tərəf öz ittihamını sübut eləməlidir, eləmir, eləyə bilmir. Mən öz təqsirsizliyimi sübut eləməli deyiləm. Ancaq sübut eləyirəm, ona da imkan vermir. Bu hamısı sənədləri, səsləri və videoların hamısını qoyacağım kanala, hamısı məlum olacaq. İndi bundan sonra istəyirlər mənim məhkəməyə çağırmasınlar. Bütün o sübutlara baxandan sonra rüsva olacaqlar. Mən abırla gözlədim, amma bunlar abır bilmir. Bu qədər. Yəni, adamlar deyir ki, şahidlərin dindirilməsinə müdafiə xarakterli heç bir işə zərurət görmürlər. Yəni, bu da o deməkdir ki, elə yuxarı yerdən bunlara tapışırılıb ki, bunlar, belə də nə deyim, elə belə də deyirəm də, burcuta bilmirlər. Məhkəmə prosesi uzadıldı, yoxsa nə baş verdi? Sumqayıta göndərdilər məhkəməyə, etiraz eləmişik Xaçmaz rayon məhkəməsinə. İndi Sumqayıt məhkəməsi qərar verəcək ki, hansı rayona göndərsinlər. Ancaq onu da, o qərarı da bəylər Eyvov, tez bazar elə çatdır. Yəni, sən zəng elə tapışır. Bir oğlunu bu da belə müdafiə eləyən adam dövlət başçısını nə tərə qoruyur, mən onu bilmirəm. Fakt Bəylər Əyibovun oyunudur. Açıq elan edirəm, Ziyəddin, Əliyevi müdafiə eləyən Bəylər Əyibovdur. Çünki bütün bu şimal zonasındakı nəzarət artıq olara keçib, mən qalmışam klanların arasında gedən davanın ortasında. Nə var, nə var, jurnalist kimi öz işimi görmüşəm. Başqa heç bir şey. Təşəkkür edirəm. Nə qədər adamı dinləyirsən, o qədər də adamın üstünə gəlirlər. Məhkəmə şovusu adından bəlli olduğu kimi məhkəmə şovusu davam edir. İndi də prosesi Sumqayıt məhkəməsində göndəriblər ki, digər rayonların birinə perevod olunsun, köçürülsün. Təşəkkür edirəm dostlar.